Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Şuşadayıq. Məndən sağda isə Azərbaycanın Xankəndi şəhəridir. Dayandığımız nöqtədən Xankəndiyə təxminən 7 kilometr məsafə var. Yəni, bizi Xankəndindən cəmi 7 kilometr məsafə ayırır. Bu isə o deməkdir ki, tezliklə Xankəndiyə qayıdacağıq. Bu sözləri Baku TV-nin Şuşada olan əməkdaşı Xankəndiyə açılan mənzərə önündə deyib. Bildirilir ki, Şuşanın ən yüksək zirvələrindən biri olan Qızılqaya yüksəkliyindən Xankəndi şəhəri daha aydın görünür. Daha ətraflı sujetdə.